Salam dostlar, bugünkü dərsimizdə deməli STM32F407 mikrokontrollerinin timer funksiyasından istifadə edəcəyik. Bunun üçün data sheet-i açırsınız. STM32F407 və 405 üçün bu timer funksiyaları, timer parametrləri eynidir. Gördüyünüz kimi çox sayda timer kanalları var, 16 bitlik, 32 bitlik də var. Və mən bu dərsdə timer 4, 4-cü kanaldan istifadə edəcəm. Timer 4-dən istifadə edəcəm. Deməli, yeni proyekt yaradaq. Cubemx-i açırıq. Kontrollerimi seçirəm. STM32F407 VG. Kontrollerimiz gəldi. Deməli, ilk növbədə RCC ayarlarını eləyək. Xarici osilator istifadə edəcəyimizə görə buradan seçirik. Kristal keramik rezonator. Gördüyünüz kimi pinlərimiz seçildi avtomatik olaraq. GPIO lazım olacaq bizə. Bunun üçün GPIO-dan deməli PD12 istifadə edəcəm çıxış kimi. Buradan siqnallar əldə edəcəyik və çıxış buradan PD12-ni GPIO-dan PD12-ni başlanğıcda 0 olmasını ayarlayıram və bunu pull down deyirəm. Orta sürət seçirəm. Bir problem yoxdur indi görəcəyim üçün, amma seçirəm. Deməli GPIO-nu ayarladıqdan sonra timerimizi ayarlayaq. Timer 4 istifadə edəcəyimizi dedim. Və buradan clock source bunu internal clock seçirik. Deməli timerlə nə iş görəcəyik? Müəyyən vaxtdan bir interrupt baş verəcək. Yəni bu vaxtı özümüz seçirik. Məsələn 1 millisaniyə, 0,1 millisaniyə və s. fərqli. Və bu qədər vaxtdan bir interrupt baş verir. Yəni qurduğumuz timer tamam olduqda interrupt baş verir, kəsmə baş verir və o interrupt funksiyasına nə yazacağımızdan asılı olaraq o iş görülür. Məsəl üçün mən PD12-ni toggle eləyəcəm. Timer. Hər dəfə interrupt baş verdikcə PD12 pini toggle eləyəcək. Yəni bir dəfə yanacaq, növbəti interruptda sönəcək. Hər interrupt baş verdikcə yanacaq, sonra növbətisində sönəcək. Bu şəkildə bu davamlı şəkildə baş verəcək. Timer vasitəsilə belə bir iş görəcəm. Siz də öz proyektlərinizdə bu nümunədir. Siz də öz proyektlərinizdə müxtəlif məqsədlərlə istifadə edə bilərsiniz. Deməli, burada parametr settings-dən prescaler deməli bunu 84 eləyəcəm. Deməli, bizdə 84 MHz Mən 84 MHz-də istifadə edəcəm və bura 84 yazanda bu 84 MHz 84-ə bölünür və 1 MHz əldə olunacaq. Və buradan da onu neçəyə böləcəyimizi qeyd edirik. Məsələn, burada 1000 yazsaq, 1000-ə böləcək və nəticədə 1000 1 kHz-lik bir siqnal əldə olunacaq. Deməli, daha doğrusu yarısı high, yarısı low olacağına görə biz nəticədə 500 kHz-lik bir rəqəmsal siqnal əldə eləmiş olacağıq. Deməli, bura keçirik. Buradan interrupt-ı aktivləşdiririk. Timer 4 üçün global interrupt aktivləşdiririk.
Bunu da tənzimlədikdən sonra clock configuration-a keçirik və xarici osilator dövrəsi istifadə edəcəyik. Discovery board üzərində xarici kristal olaraq 8 MHz-lik istifadə olunur və xarici osilator istifadə edəcəyimiz buradakı clock xəttindən qeyd edirik. Bura enter vuraq. Deməli, buradan 168 MHz seçirəm. Və timerim buradan 84 MHz. Burada dəyişdirə də bilərdim mən bunu. Məsələn, datasheetdə göstərilib 42 MHz-də də işlətmək olar. Buradan 42 də eləyə bilərdim. Clock configuration-dan sonra Project Manager yeni qovluq açaq. 407 ders 3 Timer 4 adını verək və proyektimizi Tool Studio-da yaratdığımızı deyirik. Və nəhayət Generate Code deyirik. Cubemix tərəfindən bütün kodlarımız generasiya edilir avtomatik olaraq. Bu dəfə Open Project eləmirəm. Biraz fərqli yoldan göstərəcəm. Close eləyirik bunu. Proyekt fayllarımız hamısı bu qovluqdadır. Yaratdığımız hər şey buradadır. Və biz bu dəfə manual olaraq, yəni əllə proyekt fayllarını ID-yə əlavə eləmə metodunu göstərmək istəyirəm. Bunun üçün fayl bölməsinə daxil oluruq və import düyməsini basırıq. Buradan general-da bu qovluğu buranı seçirik. Buradan select root, buradan qovluğumuzu seçirik. Qovluğumuz desktop-da ders 3 qovluğu. Finish deyirik. Eyni qaydada mainsini açırıq. Deməli, mainsini açdıq. Kodumuzun, burada gördüyünüz bütün kodlar, komentlər və Cubemix tərəfindən yaradılan konfigurasiya kodlarıdır. Hansı ki, bizim verdiyimiz parametrlər əsasında yaratdı bunu. Burada lap aşağıda timerinə əlaqəli konfigurasiyalara baxsanız görərsiniz, orada necə 84 və 1000 yazmışdıqsa, hamısı burada da öz əksini tapıb və digər bütün parametrlər də avtomatik olaraq yaradılıb. Deməli, timerin iş prinsipi bundan ibarətdir ki, verilən vaxt, yəni timer hər dəfə timer verilən vaxt tamam olanda bir interrupt baş verir və biz bu interruptdan istifadə edəcəyik. Amma bunun üçün bu interruptı da aktivləşdirmək lazımdır. Bunun üçün hal team base start IT interrupt. Yəni burada yazırıq. Team 4, timer 4 istifadə elədiyimizi qeyd edirik. Deməli, timerdə verilən zaman tamam olanda interrupt baş verəcək və bu interrupt nə olacaq? Baş verəndə, kəsmə olanda nə olacaq? Burada gördüyünüz IT interrupt C faylı var. Bura daxil olaq və burada bütün interruptlar İstifadə olunacaq bütün interruptlar hamısı burada olur. Bizdə indi timer interruptıdır. Gördüyünüz kimi belə bir funksiya var. Interrupt baş verəndə bu funksiyaya girir. Bu funksiyanı icra eləyir. Və mən də bura hal GPIO toggle GPIO D GPIO pin 12
Her dəfə time interrupt baş verəndə toggle eləyəcək. 12-ci bin toggle eləyəcək. Bir dəfə yandıracaq, növbəti interruptda söndürəcək. Növbəti interruptda yandıracaq. Bu periodik olaraq təkrarlanacaq. Proyekti build eləyək. Təbii ki, burada 500 kHz-lik bir siqnaldan söhbət gedirsə, 12-ci pinə qoşulu olan LED-in yanıb söndüyünü biz görə bilməyəcəyik. Ancaq yanlı halda görə biləcəyik biz onu. Əslində isə o, orada bir blink var, yanıb sönmə var. Bunu ancaq ya osilloqrafda görə bilərik, ya da Logic Analyzer'da görə bilərik. Məndə burada indi hal-hazırda Logic Analyzer var və onun vasitəsilə o siqnalları müşahidə edəcəyik. Bu arada qısaca olaraq Logic Analyzer'imizdən də danışacaq. Yeni proyekt yaratdığımıza görə burada artıq yükləmə yoxdur. Digər yoldan mən göstərmək istəyirəm. Buradan da debug configuration eləyə bilərdik. Burada bir də run-da da, run bölməsindən də bunu eləyə bilərik. Debug configuration. Bunun üzərində sağ düyməni basıram. Duplikat eləyirəm. Adını dəyişdirə bilərəm. Upload qoyuram. Burada da əvvəl qeyd elədiyimiz kimi quit yazıram. Apply deyirəm. Və Discover boardum kompüterə qoşuludur. Debug düyməsini basaraq kodun yüklənməsini gözləyirəm. Deməli, proqramım yükləndi. İndi Logic Analyzer-ımı açıram. Gördüyünüz kimi burada diqqətlə baxsanız PD12 pini var. Logic Analyzer-ım isə burdadır. 8 kanallıdır və mən 0-cı kanalı PD12-yə qoşmuşam. Eyni vaxtda 8 siqnalı ölçmək mümkündür burdan. USB ilə kompüterə qoşuram və gələn siqnalı analyzer vasitəsilə oxuyacam. Deməli, buradan tənzimləyə bilərəm. Mən 10 saniyə müddətində nə siqnal gəlsə onu oxuyacam. Burada bunu dəyişdirib daha uzun müddət qoya bilərəm. Və start düyməsini basıram. Hal-hazırda gələn bütün siqnallar 10 saniyə müddətində oxunacaq və dayanacaq. Gördüyünüz kimi aşağıdakı digər kanallar hamısı boşdur. Yuxarıda mouse-un deyircəyini irəli geri fırladaraq siqnalı yaxınlaşdırıb və yaxud uzaqlaşdıra bilərəm. Diqqətlə baxsanız, burada görünür. 493,6 Hz əslində. Təqribən 500 kHz-dir. 500 Hz-dir. Üzr istəyirəm, bayaq kHz dedim. 500 Hz-lik siqnalı əldə edirik. Bu siqnalın high vəziyyəti, duty cycle 1 millisaniyədir, 1,13 millisaniyə, tezlik 493 Hz, periodumuz isə 2,26 millisaniyədir. Siqnalımızı bu şəkildə baxa bilərsiniz, bütün nöqtələrdə eyni siqnaldır. Logic Analyzer-in özü olmasa belə proqramını yükləyib simulyasiya eləyə bilərsiniz. Mən hal-hazırda analyzeri dövrədə kompüterdən ayırdım və start simulation deyirəm. Güya hər hansı bir siqnal ölçülürmüş kimi hal-hazırda nümunə götürür. Və gördüyünüz kimi bunun vasitəsilə həm analog siqnallar ölçmək mümkündür, həm də digital siqnallar ölçmək mümkündür. Ümid edirəm ki, faydalı ola bildim. Maraqlı oldusa və faydalı olduğunu düşünürsünüzsə, paylaşmanızı xahiş edirəm. Sağ olun.